Azərbaycanın COP29 sədrliyi çərçivəsində 2 illik şəffaflıq hesabatının hazırlanması üzrə etimad quruculuğu və bacarıqların artırılması adlı təlim seminarı keçirilir. BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının katibliyi və BMT-nin inkişaf proqramının tərəfdaşlığı ilə baş tutan təlim seminarında 50-dən çox ölkənin və bir sıra beynəlxalq təşkilatların nümayəndələri iştirak edir. Biz iqlim hədəflərinə nail olmaq üçün resurslarımızı səfərbər etməliyik. Azərbaycan COP29-un ev sahibi olaraq liderliyini nümayiş etdirmək üçün şəffaf şəkildə hesabatlar hazırlayır. Bu təlim bu istiqamətdə ilk addımdır. Biz ilk hesabatı bu ilin sonuna qədər təqdim edəcəyik. Nazir müavininin sözlərinə görə, COP29 ili çərçivəsində Azərbaycan ev sahibi olaraq BMT ilə birgə bu istiqamətdə təlimlər və təşəbbüslərlə çıxış etməyə davam edəcək. COP29-un baş danışıqçısı beynəlxalq təşkilatları belə təlimlərə texniki dəstək verməyə çağırıb. Daha sonra Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Umayra Tağıyeva çıxış edib. O deyib ki, bu hesabatlar iqlim məsələləri ilə bağlı qərar vermə prosesində çox vacib rol oynayır. Hesabat boşluqları aşkar edir və təcili addımların atılması prosesini sürətləndirir. Hesabatın hazırlanması qarşılıqlı məsuliyyət hissini və əməkdaşlıq ruhunu gücləndirir. Azərbaycan COP29-dan əvvəl hesabatın təqdim olunmasını planlaşdırır. BMT-nin inkişaf proqramının COP29 üzrə regional koordinatoru Nuri Özbağdatlı isə çıxışında vurğulayıb ki, iqlim dəyişikliyinə qarşı uğurla mübarizə aparmaq üçün maliyyələşdirilmə vacibdir. O, həmçinin şəffaf hesabatların etimad yaratdığını deyib. Qeyd edək ki, təlim 2 gün davam edəcək. Aygün Carçiyeva, Arif Əliyev, APA TV.